Hərbi qulluqçular arasında hərbiləşdirilmiş kross birinciliyi keçirilib. Müxtəlif qoşun növlərini təmsil edən 9 komanda üzrə 27 hərbi qulluqçu fərdi və komanda birinciliyi uğrunda mübarizə aparıb. Hərbi qulluqçular atış, qumbara atma və 3 kilometr məsafəyə kross qaçışı üzrə yarışlarda güclərini sınayıblar. Fərdi hesabda birinci yerə müddətli əskər Mir Sadiq Məmmədov, ikinci yerə Gizir Tural Məmmədov, üçüncü yerə isə müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Əziz Hüseynov layiq görülüb. Yarışın yekununda qalib komandalar və fərdi hesabda fərqlənənlər diplom, kubok və medallarla mükafatlandırılıblar.